Dəyərli media mənsubları, sevgili öyrəncilər, Doğu Akdeniz Universitetinin saygıdəyər hocaları, mən ilk öncə Azərbaycan tarixində çox önəmli rol oynayan 28 May Cümhuriyyət gününü sizlərlə burada kutlamanın sevincini sizlərlə bölüşmək istəyirəm və Doğu Akdeniz Universitetinə, Yavru Vatan Kuzey Kupros'a təşəkkür ediyorum ki, böylə bir toplantının yapılması üçün dəstək vermişlərdi. Artıq burada söylənildi, 1918 yılının 28 mayısında Azərbaycan İstiklal Bəyannaməsini qəbul edərək öz bağımsızlığını elan etdi. O zaman çox zor tarixi, siyasi və ekonomik şartlar altında yaranan Azərbaycan devleti öz üzərinə düşən vəzifələri layiqincə yerinə yetirdi. Azərbaycanın sınırları belirləndi, ilk parlamentosu yarandı, devlet aparatı quruldu. Aynı zamanda Azərbaycanın para birimi və digər önəmli devlet olmasını gərəkdirən parametrlər həyata keçirildi. Azərbaycan müsəlman şərqində qurulan ilk demokratik cümhuriyyət oldu. Azərbaycan qadınlara seçim haqqı verən ilk müsəlman şərqində seçim haqqı verən ilk demokratik cümhuriyyət oldu. Evet, çox təəssüflə qeyd etməliyiz ki, bu cümhuriyyətin dönəmi cəmi 23 ay çəkdi. Ya ancaq Azərbaycan xalqı və devləti kəndisinin bağımsızlıq ideyalarını unutmadı və yaşataraq 1991-ci yılında yenidən bağımsızlığını əldə etdi. O zaman artıq deyildi, Məmməd Əmin Rəsulzadə, Əli bəy, Fətəli xan Xoyski, Nəsib bəy Yusufbəyli və digər dəyərli aydınlarımızın öndərliyində yaranan Azərbaycan 91-ci ildə bağımsızlığını əldə etdi və Azərbaycanın milli lideri Haydar Əliyevin başqanlığı altında Qafqazların, dünyanın parlayan ulduz ölkələrindən birinə çevrildi. Bugün Azərbaycan, artıq biliyorsunuz, çox danışmaya gərək yox, Qafqazlarda öz həm ekonomik, həm siyasi, həm hərbi olaraq öz sözünü demiş, onun rizası olmadan o bölgədə hər hansı bir projenin gerçəkləşməyəcəyi bir devlet konumuna gəlmişdir. Və əlbəttə ki, bu sadəcə Azərbaycan xalqının və devlətinin çalışması deyildir. Biz bütün bu çalışmalarımızda tarixin bütün dönəmlərində kardeş ölkə Türkiyənin, türklərin dəstəyini hiss etmişik. Təsadüfi deyil ki, 1918 yılında Azərbaycan bağımsızlığını kazandığı ilk aylarda, Eylül ayında erməni daşnaq qrupları Bakının işğalına hazırlanıyordu və Nuru Paşanın komutanlığı altında məhz Bakı işğaldan azad edildi, onun işğal olunmasına imkan verilmədi. Azərbaycan xalqı və devləti türk kardeşlərimizin bu dəyərini, bu diqqətini unutmamaqdadır və bu gündə bu ilişkilər ən üst düzeydə davam etməkdədir. Bu gündə Türkiyə, Azərbaycan bir-birinə tüm alanlarda həyati dəstək verməkdədir. Mən bir şey söyləmək istəyirəm. Azərbaycan üçün Türkiyə nə isə, Azərbaycan üçün İzmir nə isə, Ankara nə isə, İstanbul nə isə, Kıbrıs da odur, Girne də odur, Lefkoşa da odur. Yəni, biz bugün artıq burada səslənən bəlli səbəblərdən bəlkə də ilişkilərimiz arzu olunan düzeydə deyil, amma Azərbaycan xalqı, Azərbaycan insanı mutlaka və mutlaka Kuzey Kıbrıs'ı kalbində yaşatıyor və onun bundan sonra da daha güclü və bağımsız olması üçün əlindən gələn tüm dəstəyi verməyə hazırdır. Mən bu gözəl bayram günündə çox konuşmak istemiyorum. Bir daha her birinizə təşəkkür edirəm və burada olan arkadaşlarımızı Azərbaycan haqqında sadəcə eşitməyə deyil, o Azərbaycana davet ediyorum. Təşəkkür edirəm.